Bir məsələ mənə maraqlıdır ki, siz özünüzü müsbət rollarda daha çox görürsünüz, yoxsa mənfi rollar sizə daha yaxşı alınır sizcə? Yəni, bunu siz mi seçirsiniz, yoxsa rejissor mu qərar verir? Yəni, mən bu sahədə biraz uzaqam, həkim olduğum üçün mənə bir tamaşaçı kimi də maraqlıdır əslində ki, necə olur, bu rolları necə seçirsiniz, necə qərar verirlər ki, bu rolu məhz siz bu rolda yaxşı alınarsınız və yaxud digəri, buna necə qərar verilir və sizin fikriniz burada önəmlidirmi? Qərarı rejissor verir. Amma açıq deyim, mənim müsbət və mənfidə ən çox sevdiyim mənfidir. Çünki onun yükü daha ağırdır və onu sevdirmək daha çətindir. Mən xoşlayıram ki, mən mənfi roldan sonra məni söylesinlər, yaxşı mənalar. Bu deməkdir ki, rolun öhdəsindən yaxşı gəldi. Və bir də ən çox sevdiyim personajlar tarixi obrazdır. Tarixi psixoloji. Psixoloji obrazlar, yəni... Tamam, belə deyim də, hissini ortaya qoyasan, içindəki nə daxil enerji varsa, hamısını tökəsən o personajın içində. Aynəndir.